Mingəçevirdə Kürd çayında hərbçilərin olduğu qayıq batıb. Unikalın məlumatına görə, hərəkətə başladığı zaman qayığa gözlənilmədən su dolmağa başlayıb. Nəticədə qayıq batıb. Batan qayıqdan suya atılan 11 sərnişin ətrafdakı insanların köməyi ilə sahilə çıxarılıb. Qayığa əlavə texnikin köməyi ilə sudan çıxarıb sahilə gətirmək mümkün olub. Hadisə nəticəsində ölən və ya ağır xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır.